Azərbaycanlı tələbələr və məzunlar platforması olaraq xaricdə uğur qazanmış azərbaycanlı gənclərlə video layihələrimizə start veririk. Əgər siz də xarici universitetlərdə təqaüdlə necə təhsil ala bilərəm, xarici şirkətlərdə necə iş qazana bilərəm və yaxud da öz biznesimi necə qura bilərəm kimi sualları özünüzə tez-tez verirsinizsə, onda layihəmiz sizin üçündür. Layihə çərçivəsində fərqli ölkələrdə təqaüdlə təhsil alan və dünyaca məşhur şirkətlərdə çalışan soydaşlarımız öz təcrübələrini sizinlə paylaşacaq. Odur ki, səhifəmizi izləməyə davam edin və yeniliklərdən xəbərdar qalın.